24'ü səhər biz vəhşət içində oyandıq. Vəhşət içində oyandığımız bir anda bombaların səsi ard-arda, yer sirkələnməsi. Biz canımızı götürüb qaçdığımız üçün insanların üzərində nakit pullar da yox idi. Bitmişdi, iş yox, heç bir şey yox. İnsanlar hardan götürsün? Kartımızda sadəcə pullar qalmışdı. Və ani baş verib, təbii biz heç vaxt bunu təsəvvür eləmirdik, ya da yuxu kimi gəlirdi. Hər kəs, hər ölkə necə öz ölkəsində cavab deyirdisə, biz də öz azərbaycanlarımız üçün əlimizdən gələni edirdik. Yəni, bunlar sözlərlə anlatıla bilməz. Televizordan izləmək başqa bir şeydir, danışıqları eşitmək başqa bir şeydir və mən əminəm ki, insanlar uzun bir müddət psixoloji müalicələr görəcəklər. Kiyev şəhərində və ümumiyyətlə Ukrayna bölgəsində olacaqlardan xəbərsiz idik. Biz heç bir zaman müharibəni gözləmirdik. 2022-ci ildə və bütün ölkə genəlində belə bir müharibə savaş. 16 fevral dövlət prezidenti Ukraynanın Zelenski Ukraynanın birlik günü elan etdi. Hətta aramızda belə bir zarafat da var idi ki, artıq gələn il bu bayrama çevriləcək və rəsmi bayram olaraq qeyd olunacaq. Biz həqiqətən də ürəkdən çox sevindik ki, artıq müharibə olmayacaq, diplomatik açıdan bu sonlandırılacaq. Bizim bütün bu ümidlərimiz 23 fevral gecəsi 24 fevral səhərinə qədər sürdü və 24-ü səhər biz vəhşət içində oyandıq. Vəhşət içində oyandığımız bir anda bombaların səsi ard-arda, yer sirkələnməsi, yəni bunu sözlərlə, yəni bunu ancaq müharibədə yaşayan insanlar bilir. Yəni necə ki Xocalı soyqırımı, necə ki Qarabağ müharibəsi, insanlar o səsi, yəni müharibəni kimlər görübsə Suriya falan, Ukraynada bunu rəsmən yaşadı o gün səhərdən etibarən. 24-ü səhər başlayan müharibə artıq axıcı olaraq davam etməyə başladı. Deyirdik, bəlkə Donbas bölgəsində, hani Donetsk, Luganskda, çünki 2014-də iç müharibə başladı Ukraynada, mən o zaman da oradaydım. Prezident dəyişildi, demokratik açıdan devriliş oldu, amma dedik, yenə o bölgədə gedər, amma artıq sinirlər, yəni belə deyim də, sərhədləri aşmışdı. Kiyevə qədər gəldi, baş paytaxt, baş kənd. Bax, bu olduğuna görə artıq biz nə edəcəyimizi, belə deyim, şaşırdıq. Başladı bomba, fövqəladə hal elan oldu, saat aralığı oldu ki, bu saatlarda çölə çıxmaq olmaz. Marketlərdə böyük izdiham yaşandı, yəni ki, çörək tapılmırdı marketlərdə. Mən gündə bir kərə belə yemək yediyimi xatırlamırdım o dönəmdə, çünki iştaha yox idi. İnsan fərqli bir, yəni kabus mu, gerçək mi, biz bunu hələ anlaya bilməmişdik ki, nə baş verir. Artıq iç çatışmalar başladı, terim olaraq bilmirəm, yəni ki, xüsusi təxribat girmişdi, delegant mı deyirlər, nə deyirlər, xüsusi təxribat girmişdi şəhərin içində Çeçenlər və ya Rus əskərləri, çünki Kiyev mühasirəyə alınmışdı artıq Rus ordusu tərəfindən, Rusun o agresiv saldırıları Kiyevi bir türlü girə bilmirdi. Amma o xüsusi təxribatlar girmişdi və gecə saatlarında çox güclü atışmalar olurdu. Hətta o atışmalar mənim evimin pəncərəsindən görünürdü. Mən mərkəzdə otururdum, həyət evində 3 mərtəbəli. Mənim evim strateji olaraq bir tərəfində Julian Havalimanı idi 10 dəqiqə məsafədə, digər tərəfində də mərkəzi Kiyevin dəmir yolu vağzalı. Yəni bütün dostlar, tanışlar, kolleqalarım bilirdi ki, mənim evim harada yerləşir və hərbi baza var idi. Vogzalina denilən yerə yaxın, Vozdxoflotski prospektində, orada hər 2 kilometr yox idi evimdən. Ona görə bütün səslər eşidilirdi. Biz ürək ağrısı keçirdirdik ki, 1500 il tarix olan bir şəhərdə, Kiyev fərq etməz, Xarkov yerlə yeksan olunub. Rusun qırıcısı şəxsən bizim evin üstündən keçir. Bu vəhşəti yaşamaq bizdə artıq elə bir hal alınıb ki, adi bir flaş partlayır və ya bir tıq səsi gəlir, biz paranoyak olmuşuq. Psixologiyamızı çox pis təsir edib. Çünki Azərbaycan bizim dövlətimizdir, vətənimizdir, sevirik, amma biz də vətəndaş olaraq
Orada artık hayatımızı qurmuşduq. Mən üz ve çene cərrahisində uzmanlıq edirdim dövlətdə. Əməliyyatlara girirdim professorlarımla. Yani çok güzel bir hayatım var idi. Mənim özümün pasiyent kütləm var idi. İnsanlar 25 il, 30 il orada yaşayan Azərbaycanlarımız, 600 min Azərbaycanlı yaşayır. Təsəvvür edirsiniz bu ne deməkdir? Yani bu insanlar orada yaşayır, hayatını qurub, evleri, arabaları, işleri, 1200 nəfərlə yola çıxdıq. Kiyev'den Kiyev-Moldova sinirine, sərhədine getdik. Mogilyo-Podolski. Mogilyo-Podolski'da indik. Və Qatar'da da mən həkim olarak, orada təbii başqa həkimlər də var idi. İnsanlara təqdim edirdim ki, birdən kimisə halında bir pisləşmə, nəsə ola bilərsə, yaşlılar var idi. Təzyiq dərmanı var idi, ürək dərmanı var idi, allergik dərmanlar var idi hər ehtimala qarşı. Və Qatar'da xoş olmayan təəssüratlarla rastlaşdım ki, hansı ki ailələr tanıdım. 6 günlük yer altında sığınacaqda doğulan bir körpə var idi. Adı da Altay'dı. Allah ona uzun ömür versin. Anasına, atasına da. Onlar çok büyük stres yaşamıştı. O Qatar'da o 6 günlük yer altında doğulan uşağa ana belli bir sebeplerden dolayı özü yedirə bilmirdi. Ona xüsusi süni yemeyler verilendi. Su yok idi, isti su. Ve insanlar çakmak deyirlər de, yandıran. Yandıranla istekanın altında suyu doldurup istekanın altından yandırandan su hissedirdiler uşağa. Yani görün insanlar ne vəziyyət. İnsulin bağımlısı xəstə var idi. İnsulini kurtarmıştı. Komaya girə bilərdi. Təzyiqi yüksələn, ayağı şişən, ürəyi tutan. Yani insanlar çok pis vəziyyətdə Rumuniya ölkəsinin sərhədinə qədər bu vəziyyətdə gəldi. İnanın size bir vəziyyəti də bildirim ki, yani biz canımızı götürüb qaçdığımız üçün insanların üzerinde nakit pullar da yok idi. Bitmişti, iş yok, hiçbir şey yok. İnsanlar hardan götürsün? Kartımızda sadece pullar kalmıştı. Ve ani baş verip, tabi biz hiç vaxt bunu təsəvvür eləmirdi, ya da yuxu kimi gəlirdi. Yani kim deyə bilərdi ki, 2022-ci ildə Kiyev kimi 1500 ili tarixi olan bir şəhərə bombalar atılacaq veya Xarkova veya Odessa'ya, yani sivil insanların yaşadığı bölgəyə. Bunlar sözlərlə anlatıla bilməz, televizordan izləmək başqa bir şeydi, danışıqları eşitmək başqa bir şeydi və mən əminəm ki, insanlar uzun bir müddət psixoloji müalicələr görəcəklər. Baxın, size bunu deyim, ailem de bunun şahidi oldu. 6'sı hatta geldiğim seheri günü yattık ve 6'sı gecesiydi, 7'sine geçen gidiyor. Yani ertesi gün bilir ki bayram rəfəsinə gəlib çıkmışıq. Mən gece yatarken bir partlayış oldu, fişeng atıldı ne? İnanın Allah'a, yani yuxudan elə bir dik atıldım ki mən. Mən elə bildim ki, yenə partlayış olur. Belə çox fərqli bir təəssüratıydı. Sonra insan yuxuda yatanda yuxusuna girir o partlamalar. Sanki fövqəladə saatlarda çölə çıxmışıq, mən bunu gördüm. Rus əskəri məni vurur. Bax, bunlar artıq bizim psixologiyamıza yeriyib. Hər partlayan bir patlama mənim onu xatırladır. Tək mənə yox, mən əminim. Adi biz Rumuniyada biraz çıxmışdıq gəzəndə, uzun bir siqnal gəldi. Uşaqlar dedi ki, siren başladı, siren sesi. Yani ki, çok pisdir. Yani bunu atlatmak asan da olmayacak. İnsanlar yəqin ki, çoxu psixolojik müalicələr görəcəklər.